Allah'la öz münasibətləri islah eləyəsən. Namazım necədir? Sübh namazını azan vaxta qıla bilirəm yoxsa yox? Namazlarım dəqiq vaxtındadır. Namazın neçə hissəsində fikrim Allahın yanındadır. Oğurların ən pisi buyurur Peyğəmbər, odur ki, öz namazından oğurlayır. Nə deməkdir bu? Namazından oğurlayır budur ki, namazı qılır, şeytana pay verir də, ondan bir savab yazılmır ona. Namazdan o qədər savab var, o qədər ki, fikrin Allahın yanındadır. Əgər bir dənə, məsələn, ayədə Bismillahirrahmanirrahim Allah'a fikirləşdin, qıldığın namazdan bir dənə sənə savab bundandır. Bir rükuda fikrin oldu Allahın yanında, savab budur. Əvvəl Allahla öz münasibətlərinə, sonra insanlarla münasibətlər, möminlərin bir-birinin boynunda olan haqqı. Müəlla İbni Cüneys gəldi İmam Sadiq əleyhissalamdan soruşdu ki, Yəbnə Rəsulallah, müsəlmanın müsəlmanın boynunda neçə haqqı var? İmam Sadiq əleyhissalam buyurdu ki, 9-7 dənə hüququ var. Müsəlmanın digər müsəlmanın boynunda 7 haqqı var. Sonra buyurdu ki, hər kəs bunlardan birini tərk eləsə Allahın vilayətindən çıxıb, elə bil Allahın bəndəliyindən çıxıb, bu 7 haqqa riayət eləməsə. Dedi ki, o 7 haqqı mənə say da, imama dedi. İmam dedi ki, ürəyim sənə yanır, qorxuram ki, sən bunlar əməl eləməyəsən, sonra da pis olar sənin üçün. Ürəyim bərk yanır sənə. Dedi ki, yox, la quvvətə illa billah, Allahın izni ilə eləyərəm. Dedi, onu da qoy, mən sayım, sən də bax. Ki, müsəlmanın müsəlmanın boynunda neçə haqqı var ki, bunlardan hətta birini tərk eləsə, artıq Allahın bəndəliyindən çıxmış olar. Onun birincisi, ən sadəsi budur ki, özü üçün istədiyini onun üçün istəsin. Özü üçün istəmədiyini onun üçün də istəməsin. Bu birinci. Özümə nə arzulayıram, ona da arzulayım. Onun başına bir iş gəlir. Bir canı oturmayayım. Bak, öz başıma gəlsə necə olaram? Gör, var bu sifət bizdə. Ki mənim bir balaca işim çətinə düşdü, nə hala qalıram, necə narahat oluram. Amma qardaşımın başına o iş gələndə heç vecimə döyür. Müsəlman qardaşımın. Bu birinci haqqdır. İkinci haqqı budur ki, onun razılığını istə. Onun razılığını istə. Onun rizayətinə uyğun hərəkət elə, onu razı sal və ona itayət elə, ona tabi ol. Təbii ki, mümin də pis söz əmr eləməz, onun sözünə, əmrinə tabi ol. Üçüncüsü budur ki, canınla, malınla, dilinlə, əlinlə və ayağınla ona kömək elə. Aydın məsələdir. Dördüncüsü budur ki, onun gözü ol, yol göstərəni ol və güzgüsü ol. Güzgü bilirsiniz nədir? Güzgü bilirik də nədir? Güzgüyə baxırıq, özümüzü görürük. Öz eybimizi görürük. Hədisdə var, mömin möminin güzgüsüdür. Güzgü danışmır, göstərir. Mömin də təkcə eybi deməməlidir. Mömin elə yaşamalıdır ki, o biri mömin ona baxanda öz eybini görsün. Məsələn, deyirəm, oturublar bir yerdə, azan vaxtıdır, bu durdu namaz qılmağa. O başa düşdü ki, mənim nöqsanım var, mən namazı vaxtından keçirdirəm. Əmanət tapşırdılar, köpüyünə qədər sahibinə qaytardı. Bu vaxtı gördü ki, hə, məndə bu nöqsan var, məsələn. Mömin möminin güzgüsüdür bu cəhətdəndir ki, əməli ilə ona göstərir öz səhvlərini, sözü ilə təkcə yox. Biz hərdən başqalarına nəsihət edirik, özümüz ona əməl eləmirik. Amma mömin belədir ki, əməli ilə göstərir, öz əməli ilə digər mömin qardaşına güzgü olur, onu başa salır. Beşincisi budur ki, özü tox olmaya, o az olu olan, o acdısa özü tox olmaya, özü su içməyə, o susuz olu olan, özü giyinməyə, o paltarsız olu olan. Altıncısı budur ki, birdən sənin bir xidmətçin var evində, sənə kömək eləyən var, onun yoxdur, onu göndər, onun da işlərini görsün. Yedincisi budur ki, axırıncısı, bağladığı əhdlərə sadiqdir, onunla bir əhd bağlayıbsa sadiqdir. Dəvətinə cavab vermək, hər hansı bir yerə dəvət eləyəndə cavab vermək, xəstə olsa iadətinə getmək, ölsə cənazəsinə hazır olmaq. Eşidəsən bir çətinliyi var, gözləməyəsən deyə, gedib tələsib onun çətinliyini həll eləyəsən. Gözləməyəsən deyə, elə bilən kimi gedib dərhal çətinliyini həll eləyəsən. Bax, bu
İmam buyurdu ki, eğer bunlara əməl eləsən, onda Allah'ın vilayətindəsən. Hədisdə var, mümin müminin əlindən narahat olsa, üf desə ona, onların əlaqələrin hamısı pozuldu. Bu əlaqəsi pozuldu nə deməkdir? Yəni, bu bəndəlikdən çıxdı. Ona narahatçılığını ufla bildirməklə. Möminlerle münasibetlerde, insanlarla münasibetlerde, her şeyde Allah yadında olan. Kur'an zikir barede buyurur, اَلَّذ۪ينَ يَذْكُرُونَ اللّٰهِ قِيَامًا وَقُعُودًا وَعَلَى جُنُوبِهِمْ Möminler bu adamlardaki, ayak üstü olanda, oturanda, uzananda, yani her halde Allah bunların yadındadır. Hemşe Allah bunların beynindedir, yadındadır. Allah'ı yad eylesin. Her bir işi görür, amma fikri Allah'ın yanındadır. Deyir, soruşdular, Məcnundan ki, Haqq Əli iləndir, yoxsa Ömər nə? Məcnun dedi, Leyli ilə. Onun əxlaq kitablarında bunu dəlil gətirərlər ki, insan bir şeyə məşğuldursa, onu düşündürən odur. Allah aşığı belə bir insandır. İşləyəndə də Allah yadındadır. Yatanda da, duranda da, her hansı halda olursa olsun Allah yanındadır. Züleyha ile Yusuf Peygamberin hadisesinde. Deyir, hücum elədi Züleyha Yusuf'un üstüne, ondan qabaq bütü var idi, o bütün üstüne perde çekti. O büt görmesin. Hazreti Yusuf baktı, dedi ki, insanların eliyle düzeldilmiş bütten utanırsan, ondan utanırsan. Axı mənim Allahım görür. Mən necə eləyim? Sən onun üstünə pərdə çəkib işi düzəldirsən. Amma mənim Allahımdan qaçası yerim yoxdur. Ömər ikinci xəlifənin oğlu bir çobanla rastlaşdı. Çobana dedi ki, bir dənə qoyun ver mənə. Azam yiyim. Dedi ki, qoyun mənimdir. Bunun sahibi var, mən çobanıyam bunların. Dedi ki, heç nə ver mənə, ya sat mənə. Qiyasına deyərsən ki, canavar yedi. Qurd yiyib apardı. O deyir, bir dənə söz deyir, bir cümlə. İbn Ömər ölənəcən o sözü təkrar edir. Fə eynə Allah, bəs Allah hardadır? Yaxşı anlattım onu. Bəs Allah hardadır? Çox sadə, amma əməl olunması çox çətin məsələdir. Burada oturanların hamısı bilir, Allah ona baxır. Amma iş budur ki, onu əməldə təsdiq eləyəsən, doğrudan biləsən baxır. Kimin şək ki var, Allah ona baxır, heç kəs. Amma onu başa düşəsən, doğrudan başa düşəsən, Allah sənə baxır, işin düzələr onda. Hər dəqiqə, hər an biləsən, sənə baxan var. O adam Allahın yanında ümumiyyətlə ən zəngin insan. O insandır ki, qəlbi Allah zikri ilə məşğul. İnsanın izzəti bundadır. İnsanın izzətinin, zəlilliyinin ölçüsü ondan kənar olan şeylərdə deyil. Qəlb Allahın döyürsə, dünyanın hamısı insanda olsa, insan zəlildir. Harun Ər-Rəşidin ölümü barədə yazırlar ki, bildi ki, ölümü yaxınlaşır, hiss elədi. Gəldi, öz qoşununu topladı, baxdı, ağladı. Ağladı, sonra Qurandan ayələr oxudu. Dedi, indi bu qoşunlar mənə kömək eləmir. Bu ordu mənə kömək eləmir. O boyda qüdrət əlində, amma zəlil idi. Çünki Allah, qəlbi Allahın məkanı döyüldü. Allah zikri ilə məşğul döyüldü. Oyun oyuncağa sevinirdi. Bizim sevincimizə baxaq görə nəyə sevinirik? Kim nəyə sevinir, onun dəyəri o qədərdir. Paltara sevinir, dəyəri paltar qədərdir. Evə sevinir, dəyəri ev qədərdir. Maşına sevinir, dəyəri maşın qədərdir. Kim nəyə sevinir, nədən kədərlənir, ondan öz-özünə qiymət verər. Hansı gəldi gedər şeydir, baxırdı Bəhlul Harunun sarayının qabağında dayanmışdı, baxırdı, dedi ki, bu mehmanxananı kim tikib? Dedilər, bu mehmanxanadır, bu saraydır, şahın saraydır, xəlifə burada oturur. Dedi ki, kimdir xəlifə, bilirdi kimdir? Dedilər, Harun Ər-Rəşid. Dedi, ondan qabaq kim idi? Dedi, onun atası filan kəs. Ondan qabaq. Onun atası filan kəs. Dedi, bir yerdə ki, elə biri gəlir, bir müddət qalır, çıxır, gedir, başqası gəlir, mehmanxana deyərlər da buna. Mehmanxana ilə budur. Bu mehmanxanaya görə, 5-10 gün qalacağı yerə görə, bunlar imam başı kəsdilər, əllərini imamların qanına batırdılar. Nəyə görə? 5 gün sarayda oturmaq üçün. Görün, nə böyük ziyan elədilər bunlar.
12 imamın 12'sinde, 11'ine de 12'sinde zulmü bugüne zaten devam edir bu sebepdendir.